yenilənən və inkişaf edən Azərpoçt vətəndaşların nağdsız əməliyyatlardan faydalanmağa dəvət edir. Poçt əməliyyatları zamanı şəffaflığın təmin edilməsi üçün artıq 700-dən çox şöbəmiz poçt terminalla təmin olunub. Bu da o deməkdir ki, Bakı şəhərində yerləşən bütün poçt filiallarımızda, regionlarda isə mərkəzi və şəhər tipli şöbələrimizdə siz ödənişlərinizi kartla həyata keçirə bilərsiniz. Şöbələrimizə yaxınlaşdığınız zaman hər hansı bir səbəblə sizə poçt terminal xidməti təqdim olunmazsa, qeyd olunan nömrə ilə əlaqə saxlamağınızı və şikayətinizi bildirməyinizi xahiş edirik. Unutmayın, Azərpoçt hər yerdə sizinlə.